Dəyərli tamaşaçılarımız, növbəti sujetimizi, növbəti açılışımızı təqdim edirik. Hal-hazırda Adil Məmmədov küçəsi 11-dəyik və burada Lala Rıza studiyasının açılışıdır. Çox böyük bir sevgi ilə gəlmişəm, çünki bu, ümumiyyətlə bu ərazi mənim üçün Bakının ən doğma bir ərazisidir. Çünki mən 25 il bax burada yaşamışam, ona görə də bugünkü bu gözəl salonun açılışına mən belə böyük məmuniyyətlə, həvəslə gəlmişəm. Lala xanım, xeyirli uğurlu olsun inşallah. Xeyirli olsun Lala xanım. Maşallah, diyelim nazarlar değmesin, ilan etdim. Lala xanım, təbriklər. Çox sağ olun. Mən də təbrik edirəm Lala xanımı, çox təbrik edirəm. Həmişə sizin bax bu salonunuz belə işıq saçsın. Çox sağ olun. Və gözəl xanımlar biraz da gözəlləşib getsinlər buradan. Çox sağ olun. Xeyirli uğurlu olsun. Çox sağ olun. Xeyirli uğurlu olsun inşallah. Əziz və dəyərli tamaşaçılarımız, xoş anları yaşayırıq. 9-cu mikrorayon ərazisində yaşayan xanımlar doğrudan da xoşbəxtdirlər. Çünki burada peşəkar bir xanımın başçılığı ilə gözəl bir studiya açılır. Lala Rıza studiyası. Lala xanım Yekaterinburq şəhərində Ceyhun Babayevski tələbəsi olub. Bizə çox xoşdur ki, artıq Azərbaycanda fəaliyyət göstərəcək və bu məkanda olacaq. Nəinki 9-cu mikrorayon ərazisində yaşayan xanımlar. Bütün Bakı xanımlarını biz hamısını burada gözləyirik. Lala xanım, bəlkə tortumuzu kəsək, şirin ilə olsun. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Ayağınız xeyirli, düşərli olsun. Amin. Elə xeyirli də, düşərli də olacaq. Çünki xanım özü də o qədər istiqanlı və o qədər mehriban və qonaqpərvər xanımdır ki... Əsas da peşəkar. Əsas da peşəkar, bəli. Bütün bu xüsusiyyətlər bir xanımda cəmlənib, doğrudan da. Bütün xanımlara deyirəm, hətta bütün Bakıda yaşayan, bütün Azərbaycanda yaşayan xanımlara deyirəm ki, doğrudan da əlləri qızıldır bu xanımın. Mən bunu elə 5 dəqiqənin ərzində gördüm və mən bunu əminliklə deyirəm ki, gözəl xanımlar, biraz da gözəlləşmək istəyirsinizsə, bu gözəl salona gəlin. Lalə xanımın gözəl qızıl əllərindən yararlanın, gözəlləşin və bütün tədbirlərə siz gözəl görünmək istəyirsinizsə, Lalə xanımın studiyasına təşrif bura bilərsiniz. Uğurlu olsun. Düşərli uğurlu olsun. Bəstə xanım, siz çox sağ olun ki, siz bizim gəlmişsiniz məkanımıza. Bizi çox şad elədiniz gəlişinizlə, sizə minnətdarıq. Sizi tez-tez burada görmək istəyərik. Çox sağ olun. Mən böyük məmuniyyətlə gəldim. Əvvəla, bu məkan mənim üçün doğmadı. İkincisi də sizin o istiqanlılığınız doğrudan da məni çox çəkdi və tək mən yox. Bütün ətrafımda olan gözəl xanımların hamısını bir az da gözəlləşdirmək üçün sizin yanınıza mən gətirəcəm inşallah. Çox sağ olun, inşallah, çox sağ olun. Hamını görməyə, belə şad olaraq. Sağ olun. Günel xanım, xoş gəlmişsən. Səni də burada görmək çox xoş oldu mənim üçün. Çox sağ olun. Mən bir daha təbrik edirəm. Lalam, əziz olan mənə, yaxınım. Təbrik edirəm. Lala xanımın bugün gözəl salon açılışıdır. Hər kəsi burada görməkdə şərəf duyarıq. Bizdə saç, dırnaq, makyaj, vizaj, gəlinlər, bəzədilməsi. Bizim ateliyemiz var, modelyerimiz var. Buyurub xanımlar gələ bilərlər, xidmətlərdən istifadə edə bilərlər. Mən də çox şadam ki, bugün Lala xanımın bu gözəl məkanın açılışında iştirak edirəm. Bir müştəri kimi çox gözəl əl iş olduğunu deyə bilərəm. Bugün Lala xanım məni özü bəziyibdir. Çox sağ olun, təşəkkür edirəm bura məni dəvət elədiyiniz üçün. Lala xanımı bundan sonra daimi müştəriləri bol olar inşallah və uğurlu olar inşallah. Amin. Lala xanım, əziz tamaşaçılarımız, Yekaterinburq şəhərində Ceyhun Babayevskinin tələbəsi olub və bizim üçün xoşdur.
Yekaterinburg'da bu cür güzel yani profesyonelların dersini almış bir hanım bizim hanımlarımızı ben bilirim ki daha da güzelleştirecek. Çünkü profesyonelların ellerine bizim çok büyük ihtiyacımız var. Lala xanım, xeyirli uğurlu olsun. İnşallah, ben inanıram ki bu ərazinin bütün xanımları məhz sizə müraciət edəcəklər. Lala Rıza studiyasına müraciət edəcəklər. Çox sağ olun. Sizin gəlişinizə də çox sağ ol deyirəm. Çox sağ olun ki, gəlmişsiniz, buyurmuşsunuz bizim məkana. Dokuzuncu mikrorayonda yaşayan bütün xanımları, Bakı şəhərdə yaşayan bütün xanımları dəvət edirik Lala Rıza studiyasına, buranın peşəkar ustalarına özlərin həvalə eləsinlər, özəl günlərin daha gözəl eləsinlər. Bütün xanımlarınızı dəvət edirəm, buyurun gəlin, bizimlə gözəlləşin.